Ermənistan və Rusiya Xarici İşlər Nazirləri öz çıxışlarında ərazi bütövlüyü məsələsi üzərindən keçərək vurğunu kommunikasiya, demarkasiya və delimitasiya məsələlərinə yönəltdilər. Nəticələr bizi qane etdi mi? Nəticələrin qane edəcəyi, hansı tərəfi qane edəcəyi ilə bağlı biraz məsələləri müzakirə etmək lazımdır. Bildiyimiz kimi bu danışıqlar artıq son 2 həftədə 3 formatda həm Vaşinqton, həm Brüssel, həm də Moskva formatında davam edir və ilk dəfə olaraq son 3 ildə bu danışıqların intensivliyi müşahidə olunur. Və ən əsas da Qərb platformasında bu cür aktivliyin sezilməsi Azərbaycan reallığı üçün çox mötəbər bir hadisədir. Və dediyim ki, kimi son 3 ildə belə bir intensivlik hələ də yaşanmamışdır. Amma belə intensivliyin danışıqların yekun fazada olduğuna dair nəticələnməsi ilə bir sübut olaraq danışmaq olar. Çünki Brüssel və Moskva görüşlərindən əvvəlki görüşlər destruktiv mövqedədir və hər bir görüşdən sonra tərəflər heç bir məsələdə ortaq məxrəcə gəlmədik və yaxud da ki, fikirlər fərqləndirildi. Biz yenidən çalışacağıq və digər ifadələr meydana gəlmişdi. Amma bu danışıqlar həm Brüssel, həm Moskva, həm Xarici İşlər Nazirləri səviyyəsindən və dövlət başçıları səviyyəsində danışıqların günü gündən davam etməsi və konstruktiv əsasla nəticələnməsi ilə bağlı cəmiyyətə müəyyən bir müddəalar irəli sürülür. Baxmayaraq ki, ictimaiyyət dediyim kimi bu danışıqların müddəalarının bütün maddələri ilə bağlı hələ də xəbərsizdir. Ancaq Azərbaycanın demək olar ki, əsas şərtlərinin hamısının Ermənistan hökuməti tərəfindən qəbul edilməsi gözlənilir. Və bu qərarların da bu günləri görürsüz yəqin ki, Ermənistanda müxalifətin ayağa durması yenidən və Moskva ilə əlaqələrin özləri tərəfindən qurulması, həm də kilsənin də Paşinyana qarşı çıxmağı və s. hadisələri artıq Paşinyan hökuməti tərəfindən bu danışıqların Azərbaycanla razılığın ictimaiyyətə yavaş-yavaş sızdırılması və cəmiyyətdən gələn rəylərin təpkisi formasındadır. Rusiya necə? Yeni təkliflər verdi mi? Bundan sonra danışıqlar hansı istiqamətdə davam edə bilər? Bildiyimiz kimi Rusiya üç tərəfli saziş o zaman qəbul edildi. Tərəflərdən biri mütləq şəkildə Rusiya olmalıdır danışıqlarda və həm Ermənistanın həm də Azərbaycanın Qərb platformasında müəyyən bir danışıqlarda vasitəçi kimi belə deyək danışıqlar masasında əyləşməsi Rusiyanı qıcıqlandırır və Moskva onlardan da irəli sürərək Qərbdən daha çox nələr verə biləcəyi ilə bağlı həm Azərbaycana, həm də ki Ermənistana kifayət qədər adımlar atır. Bu, məsələn, nəticədir ki, dünənləri Moskvada Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin görüşü baş tutdu. Düzdür, Ceyhun Bayramov və Ararat Mirzayanın müzakirələrinin davam etdiriləcəyi ilə bağlı müəyyən bir ifadələr səsləndirdi Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və digər danışıqların da çıxış nöqtəsi kimi məhz Moskva görüşünü götürmək olar. Çünki tərəflər həmçinin iki ölkə arasında sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında bir sazişin imzalanmasına doğru addımlar atmalıydılar və bu saziş, sülh sazişi aşağıdakı məsələlərdən fərqləndirilə bilməz. Bunlar dediyiniz kimi demarkasiya, demilitarizasiya və həmçinin də iki ölkə arasında müəyyən bir anklav və eksklav məsələləri var ki, bunların həlli mütləqdir. Aha, bu eksklavlar demiş, Moskva görüşündə məhz eksklavların qaytarılmasını irəliyə aparan razılıq əldə olundu. Razılığın əldə olunub-olunmayacağı ictimaiyyətə bəlli deyil, amma Azərbaycanın Ermənistandan qəti addımlar gözlədiyi əsas məsələlərdən də biri Qazaxın 7 kəndi və Kəlki eksklavıdır ki, Azərbaycan bu məsələdə çox qəti mövqeydədir və Ermənistana da bu məsələdə güzəştən hansı bir olunmayacaq.